Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun Xırdalan şəhərində. Körpü Bina Tikinti şirkətinə məxsus Qərb Ulduzu yaşayış kompleksində. Bu kompleks yerləşir Xırdalanda Heydər Parkı ilə üzbəyüz. 15 mərtəbəli binanın 12-ci mərtəbəsində ümumi sayısı 51 kvadrat metrdən ibarət 2 otağa düzəlmə və tam təmirli mənzilimiz çıxıb satışa. Kupça aldı, kupça əldədir. Qonaq otağının qarşı hissəsində ayrıca bölünmüş formada mətbəxi var. Mənzildə metlaq olan hər bir yer isti döşəmədir. Mətbəxdə də hər iki tərəfdə mətbəx mebeli yığmaq üçün yer nəzərdə tutulub. Burada indi mətbəx mebeli yığılmayıb, ona görə biraz su xətləri filan üzdədir. Bunu nəzərə alın, mebel yığıldıqda qalır mebelin altında, görsən bir. İndi boş vəziyyətdə biraz belə görsənir. Bu da başa düşüləndi. Bu proyektlər küncə düşən proyektlər deyil. Yataq otağının ölçüsü normaldır. Ölçüyə uyğun rahatlıqla mebel yığdırmaq mümkündür. Və sonda tanış olaq sanitar qovşağı ilə. Ətraflı bizim YouTube kanalımıza abunə ola bilərsiniz. Bizi Instagram və TikTok səhifələrimizdə izləyə bilərsiniz. Satışda əmlakınız varsa bizə müraciət edə bilərsiniz. Ən qısa müddətdə satışına yardımçı ola bilərik. Bu günə bu qədər. Təşəkkürlər. Sağ olun.